Salam əziz izləyicilər, mən Xanlarov Aytac Fes Akademinin riyaziyyat üzrə təlimçisi. Bugün qaldığımız yerdən davam edəcəyik, yəni faizə aid məsələlər bölməsinin 58-ci sualı ilə tapşırıqlarımızın izahına başlayırıq. 58-ci sualımızda bizə nə deyilir? 58-ci sualımızda yazılmışdır ki, diaqramda A, B və C məktəblərindən ekskursiyada iştirak etmiş şagirdlərin sayı verilmişdir. M, N və K uyğun olaraq A, B və C məktəblərindən ekskursiyada iştirak etmiş oğlanların sayının bu üç məktəbdə ekskursiyada iştirak etmiş bütün şagirdlərin sayına faiz nisbəti olarsa, M üstə gəlinsin, N çıxılsın, K ifadəsinin qiymətini tapın. Deməli, biz ilk öncə A, B və C məktəblərindən ekskursiyada iştirak etmiş şagirdlərin sayını tapmalıyıq. Baxırıq ki, A'dan iştirak etmiş oğlanların sayı 10 nəfər, qızların sayı 6 nəfərdir. Yəni, cəmi 16 nəfər uşaqdır. B-dən oğlanların sayı 8 nəfər, qızların sayı 2 nəfərdir. 10 nəfər ümumi şagird. C məktəbindən isə 4 nəfər oğlan, 10 nəfər qız, cəmi 14 nəfər. İndi bizə deyir ki, MNK uyğun olaraq A, B və C məktəblərinin ekskursiyada iştirak etmiş olanların sayının 3 məktəbdəki şagirdlərin sayına faiz nisbəti. Onda 16-nı bölürəm, daha doğrusu 16-nı yox, 10-u. A məktəbindən 10 nəfər oğlan şagird var. Bölürəm 16, 10 və 14-ün cəminə. Bu da eləyir 40. Vururam 100-ə, faiz nisbətini tapıram. Buradan alınır ki, 25. Sonra 8-i bölürəm 40-a, vururam 100-ə, eləyir 20 və son olaraq 4-ü bölürəm 40-a, vururam 100-ə, eləyir 10. Bu deməkdir ki, MNK 20-25-10-dur. 20 ilə 25 ilə 20-ni topluyuruq, 10-u isə çıxırıq. Buradan bizim cavabımız alınır 35. Əl 9-cu suala baxırıq. Cədvəldə təzə və qurudulmuş meyvələrin kütlələri və qurudulma zamanı kütlələrini itirmə faizləri verilmişdir. Cədvəli əsasən X, Y və P-ni hesablayın. Görürəm ki, yazılıb cədvəldə xurma təzəsi 50 kg-dır, qurusu X kg-dır, itki 20%-dir. İtki 20%-sə deməli, qurusu 80% olmalıdır. Yəni, mən 50-nin 80%-ini tapıram. Bu da eləyir 40. Bu demək ki, 50 kg təzə xurmadan 40 kg quru xurma alınır. X oldu 40. Sonra ərik təzəsi Y kg, qurusu 35 kg, itki 30%-dir. İtki 30% o deməkdir ki, bizə qalan 70%-dir. Yəni, 35 kg-ı 70% deməkdir. 70%-ı 35 olan ədəd bizə lazımdır. Biz onda nə edirdik? 100-ə vururduq 35-i, bölürdük 70-ə. Faizinə görə ədəd tapırdıq. Bu da eləyirdi nə? 50. Yəni, Y bərabərdir 50-yə. Sonra isə deyir, alma 80 kg-dır, qurusu 60 kg-dır, itkisi P faizdir. Bilmirik nə qədəri P faizdir. P-ni biz tapmalıyıq. Biz burada tapmalıyıq ki, indi quru təzənin neçə faizidir? O zaman 60-ı bölürük 80-ə, vururuq 100-ə. Bunlar da ixtisar olunduqda alınır 75%. İndi bizə deyir, X, Y və P-ni hesablayın. X 40-dır, Y 50-dir, P isə 75-ə bərabər olmuş olur. 60 eyni tiplidir, ona görə biz 61-ə baxacağıq və məhlul məsələsi olmalıdır. Yazılmışdır ki, diaqramda 3 qabdakı məhlulun tərkibi göstərilmişdir. Bu məhlulları qarışdırdıqda alınan məhluldakı şəkərin faizini tapın. İlk öncə maddələri gəlin toplayaq. Birinci qabda 20 qram, ikinci qabda 10, üçüncü də 40. Elədi 70. İndi bütöv məhlulları su ilə şəkəri qatıb toplamalıyam. Birinci məhlul 60-dır, 20 ilə 40-ı toplayıram. İkinci məhlul 40-dır, 10 ilə 30-u toplayıram. Üçüncü məhlul 100-dür, 40 ilə 60-ı toplayıram. Bu da elədi 200.
İndi nəyi tapıram? Şəkərin faizi. Maddə 70. Bölünsün məhlul, vurulsun 100. Bu da eləyəcək 35%. Cavabımız 35'dir. 62. sualımıza baxaq. Tərkibi A, B, C, D maddələrindən ibarət məhlul verilmişdir. Cədvəldə bu maddələrin bəzilərinin məhluldakı kütləsi və faizi haqqında məlumat göstərilmişdir. Məhluldakı A maddəsinin kütləsini hesablayın. Biz bunu necə tapacaq? Baxın, bizə deyir ki, C 70-dir kütləsi. Bu da məhlulun 28%-dir. Yəni 28%-i 70 olan ədədi tapmalıyıq. Onda biz 70-i vurmalıyıq 100-ə, bölməliyik 28-ə. Bunda 7-yə böləndə 10, 4-ə də böləndə burada 25 qalır. Yəni məhlulun kütləsi 250-dir. Tapdım ki, məhlul 250-dir. İndi buna uyğun olaraq B-ni, D-ni, A-nı tapacağam. Tapdım ki, məhlul 250-dir. Onda B-ni tapmaq üçün, yəni B kütləsi 40-dır. 40-ı bölürəm 250-yə, vururam 100-ə. Burada sıfırları 25-lə də 100 ixtisar edəndə edir 16. Yəni B məhlulun 16%-ini təşkil edir. Sonra məhlulun 20%-ini tapacağı olacaq D. Yazırıq o zaman burada 250 vurulsun 20, bölünsün 100. Bu da bizə alır 50. Yəni, kütləsi 50 kilogramdır deyə. A'da isə bizə görürsünüz, məhlulun kütləsi verilmir. Biz B, C, D məhlullarının kütlələrini toplayıb, ümumi kütlədən çıxsaq, A qalacaq, düzdür mü? Maddələrinin. O zaman deməli, B 40-dır, C 70-dir, D-da 50-dir. 40-ı, 70-i, 50-ni topluyuruq. Eləyir 160. İndi biz 250-dən 160-ı çıxmalıyıq ki, görək A maddəsi nə qədərdir. Bu da eləyir 90. 90-ı 250-yə bölüb 100-ə vuranda nə olacaq? Onun faizlə miqdarı. 90 bölünsün 250 vurulsun 100, sıfırlar ixtisar gedir, 25-lə də 100 ixtisar gedir 4. 9-u 4-ə vururuq, 36% olur A maddəsinin məhuldakı faizi. Kütləsi də olur 90. 63-cü sualımıza baxırıq. Yazılıb ki, mətbə 2 gündə alınan kağızın 60%-ni işlətmişdir. İkinci gün birinci günə nisbətən 4 dəfə çox kağız işləndi. 10 ton kağız alındığı məlumdursa, mətbə birinci gün neçə ton kağız işlətmişdir? Biz ilk öncə 10 ton kağızın 60%-ni tapmalıyıq. 10-u vururuq 60-a, bölürük 100-ə. Buradan alınır ki, deməli 6 ton işlənib. Və biri o birindən 4 dəfə çox o deməkdir ki, biri 4x-dir, biri x-dir. Cəmi isə 6 tona bərabərdir. 5x bərabərdir 6-ya, x də bərabərdir 1,2-yə. İndi bizə deyir ki, birinci gün neçə ton kağız işlənibdir? İkinci gün birinci günə nisbətən 4 dəfə çox işlənibsə, yəni birinci gün elə 1,2 işlənəndir. Cavabımız edir 1,2 ton. 65-ci suala baxırıq. 65-ci sualımızda yazılmışdır ki, 70 qram 30% spirt məhlulu ilə 30 qram 20% spirt məhlulu qarışdırıqda alınan qarışıqdakı spirtin faizini tapın. İlk öncə 70 qramın 30%-ni tapaq görə bunun içində nə qədər spirt var, maddə var yəni. 21 qram spirt var. Sonra isə 30 qram 20%-li məhlul olduğuna görə 30-un 20%-ni tapırıq. Bu da eləyir 6 spirt. İndi bunları qarışdıranda maddələri də toplayın, məhlulları da toplayın. 21-in üstə 6 gəlirəm, 27 bölürəm maddənin miqdarını qarışıq məhlulun miqdarına. Qarışıq məhlulun da miqdarı 100-dür. Çünki 70 qram məhlul, bir də 30 qram məhlul var. Cəmi 100 qram məhlul. 27-ni bölüb 100-ə vuranda 100-ə alınır ki, 27%-li məhlul. Bu qədər. 67-ci sualımıza baxaq. Yazılmışdır ki, cədvəldə 1-ci, 2-ci və 3-cü qablarda olan spirtin məhlullarının miqdarları və onlarda olan spirtin faiz göstəriciləri verilmişdir. Bu məhlulları başqa bir qaba töküb qarışdırdıqda alınan yeni məhlulda neçə faiz spirt olar? 120 qram məhlulun faiz göstərici 30, yəni onun içində olan 30%-dirsə, ona görə 120-ni vururuq 30-a, bölürük 100-ə. Bu da eləyir 36.
Sonra 70-in 90%-ini tapırıq. Bu da eləyir 63. 110-un da 60%-ini tapırıq. Bu da eləyir 66. İndi yenə bayaqki kimi maddələri bir topluyuruq. 36, 63, 66-ını topluyuruq. Və məhlulları bir topluyuruq. Maddə qarışımını məhlul qarışımına bölüb 100-ə vuracaq. 36-nın üstünə 60, üstünə də 66 gəldikdə eləyir 165 maddə bölünsün. İndi məhlulları toplayıram. 120 üstəgələ 70 üstəgələ 110. Bu da eləyir 300. Vurulsun 100. 100 ilə 300 ixtisar gedir. 165-i də 3-ə böləndə alınır 55. Yəni alınmış qarışıqda maddənin faizi 55 olur. Yəni spirt 55% olmuş olacaq. 68 eyni tipli suallardandır. Ona görə 69-a baxırıq. 69-da yazılmışdır ki, diaqramda birinci və ikinci qablardakı spirt məhlullarının tərkibində olan spirtin və suyun miqdarları verilmişdir. Bu məhlulları bir qaba töküb qarışdırdıqda alınan yeni məhlulda spirtin faizini tapın. Eyni bayaqçı formadadır. Birinci qabda spirt 40-dır. İkinci qabda spirt 80-dir. Topluyuram. Elədi 120 maddə. İndi məhlulları. Birinci qabda məhlul almaq üçün spirtlə suyu qarışdırın. 40-ın üstünə 80 gəlir 220. İkinci qabda da 80-in üstə 120 gəlir 200. Bu da eləyir 320. İndi mən 120-ni 320-yə bölüb vurmalıyam 100-ə. Bu 0-dan bu 0-ı ixtisar eləyək ilk öncə. 32-ni bölək 4-ə 8 qalsın. 120-ni bölək 4-ə 25 qalsın. Buradan da ixtisar etdikdə və yaxud 12-ni 25-ə vurub 8-ə böldükdə alınır 37 tam 10-da 5. 70 də eynən bu formalı tapşırıqlardandır. Mənim yazmadığım tapşırıqları yazın, R bölməsində cavablarınızı qeyd edin, başa düşmədiklərinizi isə soruşun mütləq. 71-ci suala baxaq. 71-də bizə yazılıb ki, 0-dan fərqli ədədin P faizi ilə Q faizinin cəmi bu ədədin 1/6 hissəsinə bərabərdir. Həmin ədədin P faizi ilə Q faizinin fərqi isə bu ədədin 1/2 hissəsinə bərabərdir. P üçün tapın. Baxın, bir dənə X ədədi var. Tutaq ki, X-i vurub P-yə böləndə 100 olur. Onun P faizi çıx. X vur Q böl 100-də onun Q faizi. Fərqi deyir, bərabərdir. Həmin ədədin 1/2 hissəsinə. 1/2 X. Belə. Onda cəmi də yazıram x vur p böl 100, üstə gələ x vur q böl 100, bərabərdir 1/6 x-ə. Hər tərəfi 100-ə vuraq, alınsın x-i də çıxardaq p üstə gəlinsin q, bərabərdir 100-ə vuranda 20 x-ə, p daha doğrusu çıxmadı burada, p üstə gəlinsin q, bərabərdir 60 x-ə. X-ləri də hər tərəfdən silə bilərəm, işim rahat olsun deyə. Onda ədədlərin fərqi 20, cəmi 60-dırsa, böyük ədədi, yəni P-ni tapmaq üçün toplayıb 2 yerə bölürük. 60-ın üstə 20 gəlib bölürük 2 yerə, eləyir 40. Kiçik ədədimizdə də çıxıb 2 yerə bölürük. 60-dan 20 çıxıb 2-yə bölürük, o da eləyir 20. Deməli, P 40-dır, Q də 20-dir. İndi PQ hasilini deyirsə, 40-ı vururuq 20-yə, cavabımız da 800 olmuş olur. 72 eyni olduğu üçün 73-ə baxırıq. Turizm şirkəti müəyyən sayda turist qrupunun 70%-nə hava şarı ilə səyahət, 34%-nə isə motosikl ilə gəzinti üçün bilet satıb. Bütün turistlərin ən azı bir bilet aldığını və iki turistin hər iki əyləncə növünə bilet aldığını bilərək turistlərin ümumi sayını tapın. Biz ilk öncə faizlə baxmalıyıq ki, neçə faizi hər iki əyləncə növünə bilet alıb. Bir şey, ümumi faizi 100 olduğundan 70-in üzərinə 34 gəlirik. Görürük ki, bu 104% elədi. 104-dən ümumi faizi çıxıram və görürəm ki, 4% hər ikisini alandır. Onda 4% 2 olan ədəd tapmalıyıq. 4% 2 olan ədəd tapmaq üçün də 2-ni vururuq 100-ə, bölürük 4-ə, faizinə görə ədəd tapırıq. Bu deyir 50. Yəni, turistlərin ümumi sayı 50-yə bərabər olmuş olur. 75-ci suala baxırıq. 75-də bizə yazılmışdır ki, yeni elektrik xəttinin üstə birini və əlavə 10 km çəkdikdən sonra
xəttin hamısını çəkib qurtarmaq üçün hələ 40% elektrik xətti çəkmə lazımdır. Yəni bu 1/3 ilə 12 kilometr onun 60%-nə bərabərdir. O zaman mən yazıram 1/3x üstə gəlsin 12 bərabərdir x-in 60%-nə. 60% də 1/6 deməkdir. Yəni 1/6 x-inə bərabərdir. Niyə 1/6x? Baxın bizə yazıb bunlar eləndikdən sonra 40 da çəkilməlidir hələ. Bu deməkdir ki, çəkilənlər 60%-dir. Buradan nə edək? Yazaq ki, 1/6x çıxılsın 1/3x bərabərdir 12-yə. Ortaq məxrəc 30 eləyək. 18 çıxılsın 10x bərabərdir 12-yə. X də bərabərdir 12-ni vurub 30-a bölmək lazımdır 8-ə. Bu da eləyir 45 metr. Yəni elektrik xəttinin ümumi uzunluğu olur 45. 76 da eyni tipli sualdır. 77-ci sualımızla davam edirik. Yazılmışdır ki, 2 yeşikdən satılan 440 kg meyvənin 20% almadır. İlk öncə biz 440 kg'ın 20%-ni tapaq. Bu da eləsin 88. Nə? Alma. Sonra deyir, birinci yeşikdən 8% alma, ikinci yeşikdən də 30% alma satılıbsa, İki yeşikdən neçə kilogram meyvə satılıb? Deməli, birinci yeşikdən ikinci yeşiyin cəmi 88 kilogram olmalıdır. Satılan almanın təbii ki. Ümumi 440 kilogram meyvə satılıb. Onun üçün yazırıq A üstə gəlsin B yeşikləri adlandırdım. Bərabərdir 440-a. A'nın 8%, yəni 10/8 A, belə yazaq, 10/8 A üstə gələk. 10/3 Daha doğrusu %8, 8% %8 edir. Üstə gəlinsin. 10/3 B bərabərdir 88-ə. Çünki satılan kilogram 88-dir. Burada hər tərəfi 100-ə vuraq ki, bunlardan azad olaq. 100-ə vurduqda alınır burada 30, 8800. Bizə nə deyir? İkinci yeşikdən neçə kilogram meyvə satılıb? İkinci yeşiyi ilk öncə tapmalıyıq. O zaman nə etməliyik? Bu artıq sistem tənliyidir. A-nı yox etməliyik. Yuxarıdakı tənliyin hər tərəfini 8-ə vurmaq lazımdır. 440-ı da vuranda 8-ə eləyir cavabımız 3520. İndi tərəf-tərəfə çıxırıq. 8 A ilə 8 A 0, 30 B ilə B 22 B, 8800-dən də çıxanda 3520-ni alınır 5280. 5280-də bölürük 22-yə. Bu da edir 240. Yəni ikinci yeşikdən 240 kilogram meyvə satılıb. Almanı yox, meyvəni sizdən soruşur. Ona görə tapdığınızı götürürsünüz. 78 tipli də bu formadadır. Burada artıq meyvəni birbaşa soruşur. Ona görə tapdığınızdan neçə faiz cavalıdırsa onu tapıb çıxartmaq lazımdır. 79-cu sualımıza baxaq. A litr 20%-li düz məhlulu ilə B litr 90%-li düz məhlulu qarışdırdıqda alınan yeni məhlulda duzun faiz göstəricisi 50% olarsa A üstə gələk B cəminin ən kiçik qiymətini tapın. Deməli A litr 20%-li düz məhluludursa A, deməli 0,2 A qədər duz var. Üstə gələk 90%-dirsə 0,9 B qədər duz var. Bu maddələrin cəmi. Bölürük məhlulların cəminə, yəni A üstə gələk B-yə. Vururuq 100-ə, bərabərdir 50% olsun. Faizini tapmaq üçün nə edirdik? Maddə bölünsün, məhlul vurulsun 100. Mən də gətirdim, yerinə yazdım. Buradan da nə edək? Yazaq 0,2 A üstə gəlsin 0,9 B bölünsün A üstə gələk B bərabərdir 50%-yə. Bunda hər tərəfin 50-yə ixtisar eləyəndə olur 2-də 1. Nə qədər kiçiyə də nəşdəsə, sizə o qədər xeyirdir. Ona görə çalışın, maksimum ixtisarlı eləyəsiniz. İndi çarpaz vuraq. Çarpaz vuranda alınır 0,4 A üstə gələk 1,8 B bərabərdir A üstə gələk B. A-ları bir yana, B-ləri bir yana keçirtmək lazımdır. O zaman alınır 0,6 A bərabərdir 0,8 B. Hər tərəfi 10-a vuraq, kəsirdən azad olaq. 6A bərabərdir 8B və ən kiçik ədədə qədər ixtisar etməliyik. Çünki A plus B cəminin ən kiçik qiymətini bizdən soruşur. Hər tərəfi 2-yə bölürəm. 3A bərabərdir 4B. Onda A bərabərdir 4-ə. B də bərabərdir 3-ə. Cavabımız deyir 7.
81-ci sualımızla devam edirik. Yazılmışdır ki, birinci qabda 25 litr 20% duz məhlulu, ikinci qabda isə 40 litr 50% duz məhlulları var. Birinci qabda olan məhlulun 40%-ni ikinci qaba tökdükdə, ikinci qabda neçə faizli məhlul olar? Biz ikinci qabda olan, daha doğrusu birinci qabda olan məhlulun 40%-ni ikinci qaba tökdükdə, orada həm maddənin 40% gedir, həm də ümumi məhlulun 40% gedir. Ona görə birinci qabda baxırıq ki, 25 litr 20% məhlul var. 25-in ilk öncə 20%-ni tapaq. Bu eləyir 5. Yəni 25 litrin 5-i nədir? Duzdur. İndi bu 25-in 40%-ni tapaq. Axı 40%-ni deyir ikinci qaba töküblər. Eləyir 10. Yəni 10 məhluldan gedir. Amma bu 10-un içində duzda getdiyinə görə biz 5-in də 40%-ni tapmalıyıq. Yəni 2 qramda duz gedibdir. İndi deyir ki, ikinci qabda neçə faizli duz məhlulu olar? Gətiririk ikinci qabda əvvəl 40 litr məhlul var idi. Üstünə də 10 litr gələndə 50 litr eləyir. İndi baxaq görək, ikinci qabda bəs nə qədər duz var idi? 40-ın 50%-ni tapırıq. Eləyir 20. 20 qram duz var idi. Üstünə də neçə qram tapdıq bayaq? 2 qram da birincidən gəldi. Oldu nə? 22. İndi yazırıq. 22 bölünsün 50. Çünki əvvəl 40 litr idi. 40% də üstünə gələndə 10 litr oldu 50. Vururuq 100-ə. Bunlar da ixtisar olunur. Alınır 44%-li məhlul. 82 də eyni tipli sualdır. 83-cü sualımıza baxırıq. Bizə yazılıb ki, 24 litr təmiz spirtlə dolu qabda müəyyən miqdarda spirt götürüb qabı su ilə doldurdular. 24 litrdən nə qədər götürüblər bilmirəm. X qədər götürdüm. Həmin X qədər də üstünə gəldim. Nə oldu? Təzdən 24 litr məhlul oldu. Sonra mənə deyir, alınmış qarışıqdan yenə həmin miqdarı götürüb qabı su ilə doldurdular. Yenə yazıram, 24 çıxılsın x, üstə gəlsin x, həmin qədər deyirək, yenə 24 alındı. Bu proses 2 dəfə davam eləyibdir, eyni formada. Sonra deyir ki, doldurandan sonra qarışıqda spirt 64% oldu. Hər dəfə qaba neçə litr su əlavə olunub? İndi baxın, bu proses 2 dəfə baş verdiyinə görə mən yazıram 24 çıxılsın x, bu onun içində qalan faiz litrlə spirt olur, bölünsün 24-ün özü. Niyə? Çünki məhlul dəyişməyib. Nə qədər götürülübsə yerinə həmin qədər su qoyulub. Kvadratı. Ona görə ki, nəyə görə? Çünki eyni proses 2 dəfə təkrarlanıbdır. Vurulsun 100, bərabər olmalıdır 64-də. İndi mən bu 100-ü keçirdirəm sağ tərəfə. Yazıram 64 böl 100. Bu da nədir? 10-da 8-in kvadratı. İndi bu hər ikisini, kvadratları biz buradan ata bilərik. Alınır 24-də 24 çıxılsın x bərabərdir. 10-da 8-i də. Hər tərəfini 2-yə bölsək, alınacaq 5-də 4. Çarpaz vurub, buradan x-i tapırıq. Çarpaz vurduqda alınır 120. Çıxılsın 5x, bərabərdir. 24-ü də 4-ə vuranda 96. 5x bərabərdir. 120-dən 96 çıxanda alınır 24. X də bərabərdir, 24-ü bölürük 5-ə eləyir, 4,8 litr. Deməli, hər dəfə qaba 4,8 litr su əlavə olunub. 84-cü sualımıza baxırıq. Yazılmışdır ki, fabrikdə bir ayda istehsal olunan X, Y və Z məhsullarının paylanma dərəcəsi və bir ədəd məhsulun istehsal xərci və satış qiyməti verilibdir. Həmin ayda Z məhsulun istehsal miqdarı X məhsulun istehsal miqdarından 6 ədəd çox olarsa, bu fabrikin X, Y və Z məhsullarının satışından neçə faiz gəlir əldə olunar?
Biz ilk öncə dairəvi diaqrama baxacağıq. Çünki dairəvi diaqramda Z və X-in dərəcə ölçüsü verilib, Y-in dərəcə ölçüsü verilməyib. 360 dərəcədən onların cəmin çıxmaq lazımdır. 120-nin üzərinə gəlirəm 90, elə 210, 360-dan da çıxırıq 210, alınır 150 dərəcə. İndi baxın, X, Y, Z formasında yazıram hər birini 90, 150, 120, hər birini 30-a ixtisar edirəm. Alınır burada 3K, burada 5K, burada da 4K. Və sonra bizə deyir ki, həmin ayda Z məhsulun istehsal miqdarı X məhsulun istehsal miqdarından 6 ədəd çox olarsa, Z X-dən 6 ədəd çoxdur. Onda yazıram 4K bərabərdir, 3K üstə gələk 6, buradan K bərabərdir 6-ya. Aparıb yazdıqda 18 ədəd X, 30 ədəd Y, 24 ədəd Z məhsulu olduğunu tapıram. Gəldi ikinci cədvəlimizə. Burada qrafikdə bizə yazılıb ki, istehsal xərci X üçün 10 manat, satış qiyməti 30 manatdır. Yəni, gəlir olur 20 manat. Biz hər birinin satış qiymətini və gəlirlərini hesablamalıyıq. X-in satış qiyməti 1 ədəd üçün 10 manatsa, 18 ədəd üçün 180 manat. Y-in satış qiyməti istehsal xərci daha doğrusu 1 ədəd üçün 20 manatdırsa, 30 ədəd üçün 600 manat və Z-in istehsal xərci 1 ədəd üçün 30 manat olduğuna görə 24 ədəd üçün olacaq 24-ü 30-a vururuq 720 manat. Bunu toplayanda alınır 1500 manat. Yəni, bütün məhsulların istehsal xərci 1500 manatdır. İndi gəlin gəliri hesablayaq. Gəliri hesabladıqda isə hər birinin bir ədəd üçün gəlirini vuracağıq sayına. 18-i 20-yə vururuq. Alınır buradan 360. Sonra Y-in gəliri 10 manatdır. Çünki 30-a satılır, 20-yə də istehsal xərci gəlir 10 manatdır. 30-u vururuq 10-a, eləyir 300. Və ən sonda Z-də də 10 manat olduğuna görə 24-ü də vururuq 10-a. 240 da bu. Bunları da hesablayanda edir 900. Və bizə deyir ki, neçə faiz gəlir əldə olunur? Gəliri ümumi summaya bölüb 100-ə vururuq ki, faiz nisbətini tapaq. Biz burada artıq buranı silirəm. Yazırıq 900, bölünsün 1500, vurulsun 100. Bununla bunu ixtisar eləyə 915-ə böləndə alınır 60% gəlir. Bu isə bizim sonuncu sualımız idi. Bununla da ümumi faiz bölməsinin bütün mövzularının tapşırıqlarına baxmış olduq. Hələ də həmin videoları izləməmişsinizsə, AIMTV kanalımızda Aytaç Xanlarova faiz nisbət tənasib bölməsi yazaraq bütün tapşırıqların izahına baxa bilərsiniz. Ümumiyyətlə, siz imtihanlara FES Akademi ilə hazırlaşmaq istəyirsinizsə, şagirdlər və abituriyentlər 077-598-38-00 nömrəmizlə, MİQ və sertifikasiya hazırlaşan müdavimlər isə 055-527-25-99 nömrəsi ilə əlaqə yarada bilərlər. Çox sağ olun, sağlıqla qalın.